Hər vaxtınız xeyirli olsun, dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində Yeni Bakı yaşayış kompleksinin arxa tərəfində 6 qaraş tipli, 2 mərtəbəli, 4 otaqlı, möhkəm tikilmiş, çox gözəl həyət evi təqdim edirəm. Bu ev şəxsi evdən də möhkəm tikilib. Damın 6 mərtəbə arası və 1-ci mərtəbənin dəşəməsi ümumi monolit betondur, bünövrəsi betondur, kruk qoşa daşla tikilib. Sənəd qaydasındadır, kupçadır, notarial qaydada alıq satqı olunacaq. Qazı, suyu, işığı var, kanalizasiya mərkəzidir, bütün kommunalları qaydasındadır. Evin aşağı hissəsində 1 mərtəbə hündürlüyündə zirzəməsi var. Zirzəmidən də gördüyünüz kimi betona üstünlük verilib, beton kolonlardan, beton dirəklərdən istifadə olunub. Yeri beton, yerə beton verilibdi, difarları sıvanıbdı. İsidilməsi kombi sistemidir. Buranı əlavə mərtəbə kimi də təmir edib istifadə etmək olar. Burdan evin həyətindən qaraj üçün də evin altına giriş qoyulubdı. Kanalımıza abunə olmağı unutmayın. Abunə olun ki, hər yüklədiyimiz yeni ev elanları ilə tanış ola biləsiniz. Videolarımızı bəyənməyi də unutmayın. Ev 1.5 sot torpaqda tikilib, evin yanlarına hərəkət et etmək mümkündür. Evin yan tərəfində 2 metrə yaxın yeri var. Həyətinə sərbəst 2 maşın daxil etmək olur. Evin qarajına da əlavə 2 maşın yerləşdirmək mümkündür. Sayğacları quraşdırılıbdı. Evin digər yan tərəfini də təqdim edirəm. Evin yanına da tam sərbəst şəkildə hərəkət eləmək olur. Evin təmiri əla vəziyyətdədir. 1-ci mərtəbənin dəhlizi, mətbəx, sanuzel, isti poldur. Ümumi 4 otaqlıdır. Bir daha qeyd etdim ki, sənədi, kupçadır, notarial qaydada alqı-satqı olunacaq. Evin 1-ci mərtəbəsinin dəhlizindeyim. Dəhlizi genişdir. Yeri İsti pol qranit mərmərdir. Sol tərəfdə qonaq otağı, üzbəy üz mətbəx. Burda evin birinci mərtəbəsində sanuzel yerləşir. Burdan evin ikinci mərtəbəsinə qalxan pilləkəni yerləşir. İlk təqdim edəcəyim otaq evin qonaq otağı olacaq. Hal-hazırda evin qonaq otağını təqdim edirəm. Qonaq otağı genişdir, işıqlıdır. Tavanlı fiqur verilib, spotlardan istifadə olunub, açıq rəngli, açıq rənglərə üstünlük verilibdi. Növbəti təqdim edəcəyim otaq ev mətbəxidir, dəyərli izləyicilərimiz, bu evin çox geniş mətbəxi var. Döşəməsi betondur, granit mərmərdir. Geniş mətbəxi olan ev istəyən müştərilərimiz bu ev üçün bizimlə əlaqə saxlaya bilərlər. Birinci mərtəbədə yerləşən salonu sizə təqdim edirəm. Dəyərli izləyicilərimiz, bura evin birinci mərtəbəsini, salonudur. Döşəməsi istipoldur. Qalxaq ikinci mərtəbəni təqdim edim. Kanalımıza abunə olmağı unutmayın. Abunə olun ki, hər yüklədiyimiz yeni ev elanları ilə tanış ola biləsiniz. Axtardığınız evləri rahatlıqla kanalımızda tapa bilərsiniz. İkinci mərtəbənin dəhlizini təqdim edirəm. İkinci mərtəbənin döşəməsi betondur. Damın altı da betondur. Videodan da gördüyünüz kimi betondan istifadə olunub. Keçəyək yataq otaqlarını təqdim edim sizlərə. Bura evi yataq otaqlarından birincisidir. Bu otaq uşaq otağı kimi nəzərdə tutulub. Pəncərələrinin önü açıqdır, sərbəst evdir. Evə rahatlıqla günəş şığı daxil olur. İkinci yataq otağını təqdim edirəm. Bura evi yataq otaqlarımızdan ikincisidir. Bir daha qeyd etdim ki, evimiz Yeni Bakı yaşayış kompleksinin arxa tərəfində yerləşir, Masaza qəsəbəsində yerləşir. Yeni Bakı yaşayış kompleksində məktəb, bağça var. 525 nömrəli Meyvarəcə metrosona işləyən avtobus Yeni Bakı yaşayış kompleksinin içərisindən keçir. Sonuncu 3-cü yataq otağını təqdim edirəm. Dəyərli izləyicilərimiz, bu evin yataq otaqlarımdan üçüncüsüdür. Videodan da gördüyünüz kimi otaqları genişdir, təmirli çox yüksək keyfiyyətlə aparılıb. Evimiz ilkin olaraq 120 min manata deyilir. Real müştərilərə qiymətdə endirim olunacaq.